Naxçıvanlı tələbələr böyük uğura imza atıblar. Belə ki, Naxçıvan Dövlət Universiteti ən yaxşı beynəlxalq layihə nominasiyasının qalibi olublar. Güzəlli komandanın birinci eləmədən sonra 80 komanda bu layihə şirkəmizin haqqı kazandı və bunlardan üçü də bizim layihəmiz idi. Üç layihənin üçü də yarışmada iştirak etdi və yarışmada yarışma həm kimya, biologiya, fizika və elektronika sahəsində bölünmüşdü və elektronika sahəsində olan yarışmada, yəni dördüncü bölümün yarışmasında bizim komanda ən yüksək nailiyyət kazanaraq ödülü kazandı. Xatırladaq ki, Naxçıvan Dövlət Universitetinin startup komandası Türkiyənin Qaradəniz Texniki Universitetinin 16-cı xəyalından gerçəyinə beynəlxalq layihə bazarına qatılıb və uğur qazanıb. Layihəmizdə gördüyünüz bir kabinetli şkafdır. Bu şkafın əsas mahiyyəti nədən ibarətdir? Bu, ağıllı texnologiya ilə bizim insan düşüncəsinin birləşməsi ilə əmələ gələn bir şeydir. Yəni ki, biz burada gördüyünüz bu məhsulların hamısına xüsusi bir proqramımız vardır və bu proqrama daxil edirik. Bütün bazamız əldə olunur. Ondan sonra biz bura yazılı və səsli sözlərlə bunu ifadə edib və proqram vasitəsilə biz buradakı ledləri yandıra bilirik. Və indi tətbiqinə baxaq. Məsələn, indi gördüyünüz kimi A3-də nitrokardin vardı. Mən burada nitrokardin deyə daxil elədikdə axtar düyməsini bastıqda artıq ledimiz yanır. Bundan əlavə bir də səsli komutlarla işləyə bilir. Məsələn, pil. Pilin öz ledi yanır. Gördüyünüz kimi lazım olan bütün məhsullarımızı biz burada daxil etməklə bazamızı tətbiq edirik və ondan sonra istədiyimizi rahatlıqla tapa bilirik. Kondisioner sistemimiz mövcuddur evimizdə. Hansı ki biz alqışla onu açıb, aça və bağlaya bilərik. Hal-hazırda kondisionerimiz işə düşdü və eyni prosesi təkrarlamaqla yenidən kondisioneri bağlaya bilərik. Xüsusi səs mikrofon vasitəsilə evdəki elektronik əşyaları idarə edə bilərik. Məsəl üçün televizor, soyuducu və digər elektronika avadanlıqlarını səs komandalarımız vasitəsilə idarə edə bilirik. Hansı ki, bu, əlim insanlar və yaşlı insanlar üçün çox mühüm bir prosesdir. Bizim ağıllı ev layihəmiz xüsusi maraqla qarşılandı və hətta biz beynəlxalq mansiyon ödülünə layiq görüldü, hansı ki, bu çox əhəmiyyətli bir mükafatdır. Robotun üzərindəki süni intellektin əsas məqsədi dənizdə olan dağıntıları, yanğınları və yaxud da ola biləcək canlı tərəflərini görüb insan əməyindən istifadə etmədən bunu dünya texnologiyası ilə bütün kommunikasiyaya çatdırmaqdır. Gördüyünüz bu gəmə dağıntısını süni intellektdə göstərdiyim zaman onun hansı hala düşəcəyini özü təsəvvür edə bilir insan əməyinə gərək duymadan. Məsələn, gəmə dağıntısını görürsünüz. Mən hal-hazırda onu süni intellektdə göstərəcəm kameraya. Gördüyünüz kimi o bunu tanımlayıb, sonradan düzəltdiyimiz IDR proqramında location olaraq sala bilir. Bununla da dənizçilər problemin harada və yaxud necə olduğunu bilə bilirlər. Və bu bütün kommunikasiyaya proqram bir şəbəkədə çatdırılır. Naxçıvanda tələbələr üçün yaradılan şərait bütün bu uğurların qazanılmasında əsas faktorlardan biridir. Biz də tələbə gənclərimizə uğurlar arzuluyuruq. Adilə Səfərova, Xanım Rüstəm Sadə, Samir Mehdiyev, NTV Xəbər.